Belə. Artıq başlamışıq. Zapis də gedir. İndi biz ilk öncə hər zaman olduğu kimi bir dənə müəllimə sual ver bölməsinə bir baxaq. Bir baxaq görək müəllimə sual vermisinizmi? Mövzuya bir dənə baxmaq istəyirəm bundan əvvəl. Bəli, orada mövzu testləri idimi bugün? Müəllimə sual ver bölməsində sual olmamalıdır. Hər halda bir dənə baxaq. Müdavim sualları. B. Ekranı paylaşmak Paylaşmamışam. Üzr sayın. Bir dəqiqə yadımdan çıxıb. Aha, indi paylaşıram. Görə bilirikmi? Görünür mü? Görüntü var mı? Var. var. Güzel. Bugün ayın deməli 12'sidir. Ayın 12'si gələn bir sualımız var. 11'i gələn 3 tane sualımız var. Ve bundan evvel onu buna yəqin ki yox buna cevap vermemişim. Difuzya qanunu hakkında suala cevap vermemişim. Üzvü turşular suda həll olur mu? Buna cevap vermiştim. Onda buradan başlayaq. 10 yanvarda verilen sualdan. Polad özü burada yoxdur. Yəqin ki sualının cevabını videodan götürəcək. Polad yazır ki, qazların difuzya qanunu bunu vermişdi uşaqlar. Bunun cevabını məncə demişdik. Yadıma gəlir. Çünki dedik Ona sürət. bakmıştım Bəli, bəli. Sürət və kütlə demişdik. Hə. Hissəciyin sürəti ilə kütləsini demişdik. Bəli. Fərqiyyətin sualından başlayaq. Deyir ki, Kresking deyil bu. Krekingdir. Orada S yoxdur. Tamam. Kreking ve piroliz. Qısaca izah edersiniz. Edək. Pirolizdən krekingi izah edək. Deməli, bunların hər ikisi maddənin yüksək temperaturda parçalanmasıdırlar. Krekingdə yüksək temperaturda parçalanmadı. Pirolizdə yüksək temperaturda parçalanmadı. Fərqi nədir? Fərqi əslində istehsalat sayəsinə görə fərqlənir. Yəni bu dəqiqə mən sizə fərqləri danışsam, onda gərək bir 15-20 dəqiqə fərqlərdən danışaq. Qısa şəkildə belə deyim ki, pirolizin temperaturu adətən krekingdən daha yüksək olur. Bu bir. Yəni piroliz gedən temperaturda, daha doğrusu krekinq gedən temperaturda piroliz getmir. Piroliz üçün daha yüksək temperatur lazımdır. Bu birinci fərqi. İkinci fərqi ondan ibarətdir ki, pirolizin belə deyək də komponentləri buna uyğun olaraq adətən aqreqat halları bərkə doğru daha çox dəyişmiş maddələr olur. Yəni bu aydındır. Birincidən bu nəticəni çıxara bilərsiniz ki, temperatur yüksəksə təbii ki, aqreqat halda bərkə doğru olacaq. Misal üçün burada nəyə qeyd eləmək istəyirəm? Maye halda olan neft məhsullarına kreking tətbiq olunur, amma piroliz tətbiq olunmur. Misal üçün, mazotun ya da misal üçün, belə deyək də, neft qalıqlarının pirolizi var, onların isə krekingi yoxdur. Yəni, hər halda görürsünüz ki, pirolizin temperaturu krekingdən daha yüksəkdir. Yəni, bunu anlayırıq. Digər önəmli fərq də odur ki, piroliz katalizatorsuz gedir. Yəni, katalizatorlu piroliz yoxdur. Piroliz hər zaman yüksək temperaturun hesabına baş verir. Krekingin isə katalitik növü var. Yəni krekingin iki forması var. Biri var ki, temperaturun təsirindən molekulları tikə-tikə doğrayasız. Bir də var ki, katalizator tətbiq edib bu prosesi katalizatordan daha mülayim temperaturda aparasız. Bu da bunların əsas fərqlərindən biri. Və bir də bir şey də deyək ki, kreking deyəndə adətən neft məhsullarının emalı başa düşülür. Yəni digər sahələrdə kreking nadir hallarda bəlkə də heç demək olar ki, yoxdur. Amma piroliz deyəndə isə təkcə təbii ki, neft məhsullarının yox, bir çox başqa məhsulların da pirolizi var. Yəni, misal üçün, oduncağın pirolizi var. Amma oduncağın krekingindən heç kim danışmır. Yəni, belə bir şeylər var. Məncə aydındır krekingdən pirolizin fərqi və hamısı da zapisə düşdü. Lazım olsa qayıdıb oradan da baxa bilərsiniz. Sual var mı? Yoxdur. Göstərdiyiniz nümunədə dəmir mismarın doğrudan da misəmiçi. Hansı nümunədən söhbət gedir burada Fərqət? Videoda var idi müəllim, kabın içində mismar. Yox, onun belə deməyək də ona dəmir mismar mis mismara çevrilir deməyək. O dəqiq olmur. Biz belə deyə bilərik ki, ona dəmir mismarın üstü mis örtüyünə örtülür və bu tam dəqiq olur. Yəni altda dəmir qalır. Buna şey deyirik da, deməli elektroplating, Azərbaycan dilində qalvanoplastika deyilən bir şey var. Tam olaraq yerinə düşmür, amma neyse. Yəni altda qalır köhnə metal, onun üstünü təzə metalından örtürlər. Yəni belə bir təbəqələşmə, yəni qatlan örtülmə var. Yəni tamamilə dəmir mismar gedib yerinə mis mismar gəlmir. Yox, yəni sənin düşündüyün kimi deyil. Altda qalan yenə də misdir. Aydınmı?
Bəli. Reaksiya sürətini aşağı salan katalizatorlar, bəli, var. Bunların adı da var idi. Mən onu kimdən soruşum? Əllərə baxaq. Reaksiya sürətini salan katalizatora ne deyirdik? Baxaq, Sevgi. İnhibatorlar deyil, inhibitor, bəli, adı aynen deyil, inhibitorlar, düzdür. Reaksiya sürətinin aşağı salan maddələri idi. Mənfi katalizatorlar deyirdik. Güclü partlayışla gedən reaksiyaları yavaşlatmaq üçün istifadə oluna bilərmi? Geçiş sualdır, ama mən demezdim onlar için istifadə oluna bilər deyə. Tamam, bizə necədir? Yəni, eğer bu reaksiya partlayışla gedəcəksə, onun sürətini nə qədər azaltsan da, onsuz da partlayışla gedəcək. Yəni, ora inhibitorun bir təsiri. Bir de çox triki sual vermişəm. Bu bir sənədlər nə üçün istifadə olunur, mən sizə belə deyim. Məsəl üçün, turşu daşımaq lazımdır. Vaqonlarla ölkəyə turşu aparacaqsan ya da şəhərdən şəhərə. Turşu yolda müxtəlif hava şəraitlərinə məruz qala bilərdi. Yəni, nəm havada da yolda ola bilər, istidə də yolda ola bilər, soyuqda da yolda ola bilər. Yəni, hər halda o turşu o çənin içində səyahət edir. Bu zaman turşunun içinə inhibitor qatırlar ki, turşunun aktivliyi biraz aşağı düşsün ki, yəni lap hava qıssa belə, ya misal üçün nəmişliyi artsa belə, o vaqonun materialı ilə reaksiyaya girməsin. Yəni inhibitorlar adətən bu məqsədlə istifadə olunur. Ya da başqa bir inhibitora misal üçün maşınların soyucu sistemləri var. Yəni içəridə mühərriyin ətrafında dövr eləyir su və bu suyun içindən inhibitor ona görə qatırlar ki, içəridə paslanma olmasın. Çünki maşının içində, yəni mühərriyin içində paslanma olarsa bunu təmizləmək problemdir. Yəni inhibitoru belə başa düşməyini istəyirəm, yaxşı mı? Tamam. Beyimin sualına gəldik. Deyir ki, qızdırılma zamanı maddə kütləsində baş verən dəyişiklik qrafik üzrə anlaya bilmirəm. Tamam. Orada iki hal ola bilər beyim. Deməli, ilk halda ola bilər ki, şey olsun, nə deyirlər, qrafik, yəni belə əllə göstərməyək. Deməli, direct and indirect inverse proportionalized. Və birinci hal belə ola bilər. Yəni, zaman keçdikcə maddənin, bu da var. Direct və deməli, inverse proportion dediyimiz. Birinci halda ola bilər ki, zaman keçdikcə maddənin kütləsi artsın. Bu zaman nə baş verir? Qızdırılma zamanı o maddə havanın hər hansı bir komponenti ilə reaksiyaya girir. Yəni, havanın ya oksigeni ilə reaksiyaya girir, ya havadakı karbon qazını tutur, ya misal üçün nadir hallarda azotu tutur. Yəni, ola bilər. Bu, havada nə ilə isə bu birləşir. Yəni, kütlə ona görə artır. İkincidə isə kütləsi ona görə azalır ki, bu havaya nəsə buraxır. Yəni ki, bununla havanın hər hansı bir komponenti birləşir və havaya qayıdır, belə deyək. Misal üçün, birinciyə misal olaraq dəmirin oksidləşməsini deyə bilərsiniz. Deyirsiniz ki, dəmir bərk haldadır, oksidi də bərkdir. O zaman dəmir havadan oksigen tutur, bir növ oksigen qayıdır dəmirin üzərində və dəmir ağırlaşır, belə deyək. İkinci halda isə, misal üçün, kömürü deyə bilərsiniz. Deyirsiniz ki, kömür. Qızdırırsınız kömürü. Kömür qızan zaman karbon seyyal oksigen karbon qazı və nəticə olaraq karbon qazı qazdı və uçur sistemi tərk edir. Belə. Bu da buna aid misal. Kömür edə bildin mi bəyim? Yoxsa yenə qaranlıqdır? Yox, başa düşə bildim. Hə, yəni buna əsasən baxırıq o kütlə dəyişilmələri. Tamam, yeni sual var mı deyə son bir kontrol edirəm. Yox uymuş. Təşəkkür edirik. Bu bölməni bağlayaq. Bunu bitirdik. Qaydaq testlərimizə. Yəni, onu bağlayaq. Tak. Aha. Tamam. Bir dənə qrupa baxım, görüm testlərdə durum nədir. Siz səhv düz miqdarları atmalıydınız, amma atmamısınız. Olsun, atarsınız birazdan. Mən bir dənə testlərə baxım. Nə vermişdik burada sizə? Demişdik ki, kimya formula üzrə hesablamalardan başlayarsınız. Bir dənə də burada videolarımız var idi. Fiziki, kimyəvi hadisələr, reagent və məhsul bunları oxuyarsınız demişdik. Daha doğrusu izləyərsiniz. Və gəlib dayanacaqdınız səhifə, daha doğrusu tapşırıq 76-da. Bir qədərinə də burada baxmışdıq. Gəlin elə qaldığımız yerdən keçək.
Buyurun, problemli suallar yavaş yavaş gelsin. Deyin, zahmet olmasa mikrofonu açın ve burada yazırsınız. Deməli 70-76, 75-76 Fərqət, gözəl. 74-76 Sevgidən. Sultanova səndə nə qədər çıxdı? Tamam, buyurun suallar verin. Dokuz. 19'a baktık. Dokuzda burada ne var? Kalsiyum hidroid kalsiyum olduğunu bilerek. Aha. Bunu götürək yerinden. Biz de bunu alaq yerinden. Gələk məşğələ qeydlərimizə və onu orada həll edək. Düşsün, məşğələ qeydlərində qalsın. Türkan da yazdı 74-76 deyə. Gördük. Məşğələ qeydlər biraz gecə çıxır. Yazıq da onur da yüklənib. Açıldı. Deməli. Bəli, 1352-ci məsələmizi yazırıq bura. Yazdıq, bunu yerləşdirdik bura. Gəldi. İndi ilk öncə tapşırığı oxuyanda diqqətimizi nə cəlb eləyir? Bir də bu dizayneri. Close. Tapşırığı oxuyanda ilk öncə diqqətimizi nə cəlb eləyir? 50 qram kalsiyum X2 birləşməsində 10 qram kalsiyum olduğu diqqətimizi cəlb eləyir. Normalda isə bilirsiniz ki, bu formulun içindəki kütlə ilə əslində şeyin kütləsi, yəni çöldən gördüyünüz qramla kütlə bir-birinə belə deyək de, mütənasibdir. Ona görə də bunu hər zaman su. Bir dəqiqə, mən niyə bilirəm? Bunu hər zaman nəzərə alın. Məsələn, ilk öncə bilirsiniz ki, MR-i bu maddənin, MR kalsiyum X2, MR-i bərabərdir. Nədir burada? Kalsiyum 40'dır. Belə deyək de, 40 üstə gələk 2 X'a. Bu bunun MR'dir. İndi burada biz neyi görürük? Deyir ki, bunun deyir 50 gramında belə deyək de, var 10 not now. 10 gram soy. Belə 10 gram. 10 gram kalsiyum var belə və bunun neçə gramında biz bilmirik. Olmalıdır. Kalsiyumun özü nə qədərdir? 40'dır. Orada yazmışıq. Olmalıdır 40 gram kalsiyum. Və burada özün kütləsinə qədər çıxar. Bunu hətta yuxarıda çəkə bilərəm. Neçə edəcək burada? Qırxı 50-yə vurub ona böləcəksiniz. 100. 200. 200 mü, 100 mü? 200 olar. Bəli. 200 olmalıdır. 200 olanda indi yuxarıdakı tənlik var idi. Yadınıza gəlir. Deməli 40 üstə gələk 2 kız. Bərabər olur artıq nəyə? 200-ə. Buradan da desəz ki, əgər 2 kızımız bərabərdir. 200 çıxılsın 40-a. X-imiz de burada beraber olur. Deməli bölürsün sonra da. 80. 80 bəli. Şu, sualınız var. Hayır yok. Kimin sualı varsa verebilir. Teşekkürler. Belə. Yoxdursa qayıtdıq bura. Növbət sual. Beş. 35. Ha, bunu mən gözləmirdim. Ah, siz saxlayarsınız. Çünki bu getməliydi artıq. Yaxşı. Niyə qaldığını bilmirəm. Amma hər halda izah edəcəm.
Ama 36'ını artık izah edemeyeceğim çünkü ümit edeceğim ki yazacak. Belə. Bunu götürdük, gətirdik bura və yerləşdirdik. İndi baxaq bura. Keçən dəfə yarısını həll eləmişdik, hətta Kənan demişdi. Demişdiniz ki, XM oldu bu XM. Aha. XM deməli üstə gələk. Y-in eyni sizə verir. Deməli, oxu da qoya bilərəm. Nəsə qoya bilmədik. 2 dənə x, y bunu verir. Əgər bunu verirsə, avtomatik olaraq hamı bilir ki, n-in qiyməti də 2-dir, m-in qiyməti də nədir? 2-dir. Yəni, bunu bilməyən yoxdur. Çünki başqa halda bu düz gəlmir. Yəni, 2 burada əmsal mövqeyinə keçir deyə, artıq aşağıda bunu nəzərə almalısınız. İndi aşağıya gəlirəm. Artıq m-in qiymətini bilərəkdən 3 vurulsun x, 2, belə deyək, üstə gələk z 2, bir dənə formula alınır sonunda 2 dənə a birləşməsi. Bu şəkildə yazırıq bunu. İndi bizdən də istəyir ki, a-nın formulunu tapın. Əgər mən burada əmələ gələn formula ümumiyyətlə baxsam, görərəm ki, burada əslində x-dan 6 dənə, z-dən isə neçə dənə var idi? 2 dənə var idi, düzdür mü? Əgər mən qarşıya koeffisiyent olaraq 2 çıxardıramsa, baxın 2 çıxardıb da A-nın qarşısına, bu qiymətlər 2-yə bölünür və 6-nı 2-yə böləndə burada qalır 3, 2-ni də 2-yə böləndə burada qalır nə? 1. Və deməli, son formulumuz x, 3, z imiş, o da Y variantı. İşə düşdüm. Tamam, kimi sualı var bundan bağlı? Yoxdur. Tamam. Növbəti sual. 59. 59. Baxaq. 59-a qədər kimsə sual varsa versin. Yoxdur. Tamam. 59 belə bir şeydir. 59 çox maraqlı sualdır. Məni bir dənə maraqlıdır görüm, 59-u heç yazan olubmu? Çünki 59 doğrudan da burada məntiqi düşüncə tələb edən suallardan biri idi. 59-u yaza bilən olubmu? Aha, Fərqət yazıb 59-u, başqa, Sevgi də yazıb, başqa. Aha, yox, maşallah yazmışsınız ki. Mənə maraqlıdır görüm, eyni hiss olduğumu, çünki fərqli ola bilər. Bir dənə misal üçün fərqiyyətin üsulundan başlayayım. Fərqiyyət necə həll eləməyə başlamışsan? Sadəcə üsul deyə, yəni izah vermə, qısa şəkildə nə edəmsən? Metalın kütlə payını çıxandan sonra qalan kütlə payı 60%-ə baxmışam. Onun hansı oksigenin miqdarının ya da kükürdün miqdarının çox olması ilə getmişəm. Super, bəli. Tamamilə doğru gedib. Bir dənə mən sevgidən aldım. Sevgi fərqli bir şeydir mi, yoxsa eyni bir şeydir mi? Yox, eyindir mənə. Eyindir, başqa yolumuz. Sultanova-ya baxaq, fərqli bir şey. Eyindir mənə. Eyindir, bəli. Deyəm, burada məntiq nədir? Əslində, heç bunu yazmağa ehtiyac yoxdur. Bir dənə şifa izah edək, alınmasa nəsə yazarıq. Yazılası bir şey yoxdur ona görə. İni fikir verin bura. Bax, deyir ki, metalların ümumi kütlə payı 40%-dir. Fikir verirsinizmi? Yəni, metal kalium da olsa, metal natrium da olsa, metal kalsium da olsa, deyir ki, ümumi kütlə payı hər zaman nədir? 40%-dir. Yəni, metal tərəfə, formulun metal tərəfinə hər zaman neçə faiz düşür? 40% düşür. Və bu zaman qalan 60% kütlə qalacaq nəyin üzərinə? SO3-ün üzərinə. İndi burada SO3-ün üzərinə düşürsə bu 60% kütlə. Bu 60% kütlə də öz arasında, atomlar arasında necə paylanır? Elə paylanmalıdır ki, kükürt öz, belə deyək də, biraz belə sözüm nətər qəribə çıxacaq deyir, adına yaraşan bir pay götürsün, oksigen də öz adına yaraşan pay götürsün. İndi fərq et, nə düşünürsən? Burada kükürdün kütlə payı SO3-ün içində, yəni metalı qoyduraqa, SO3-ün içində kükürdün kütlə payı böyük olar, yoxsa oksigenin?
Oksigenin. Oksigenin. Yani çünkü 3 tane oksijen artık neçə eləyir? 48 eləyir. Kükürt kalır 32. Metaldaki bunun misalında dediği kimi her zaman değişir. Ve belə yanaşanda o ümumi faizi bunlar arasında belə beraber paylaştıranda 40 faizini metal götürüp de 40 faizini çıxırıq qırağa. Bu zaman kime ne kalır sence? Kükürdə az qalmalıdır, oksigenə isə əksinə daha çox, cəmi isə 60 eləməlidir. Burada da deyim cavabı Buyur, buyur, buyur. 1 və 5-ci bəndlər olacaq. Tamamilə gözəl. Uyğun gəlir. Bəli. Çox qəşəng, dərin düşüncəli bir cavab, belə deyək də, yanaşmalarınız var. Bu arada təbrik edirəm. Doğrudan da, yəni oksigenə biraz daha böyük düşməlidir, kükürdə az düşməlidir. Çünki kütlələri azdırsa, ayda məsəl üçün kütlə payları necə olmalıdır, az olmalıdır. Və fəriqət yekun cavabımız 1, 5. 1-5. İndi 60'ı yazmayanlar düşünərlər. Yenə deyirəm, alınmasa bir də gəlib soruşarsınız. Fərqət, bu izahlardan nəsə başa düşdüyümü, yoxsa yenə bir şey qaranlıq qalır? Müəllim, yəni mən bunları artıq Ay, anlamışdım. yox, yox, Elə üzr istəyirəm. Mən bayaqdan Fərqət deyirəm. Mən deyirəm, niyə Fərqət hər dəfə cavab verir? Mən sualı bəyim vermişdi. Fərqət, üzr say, mən sualı bəyimə vermək istəyirəm. Bəyim, aydındır mı yoxsa? Ben aydın oldum. Aydın oldu. Mən deyirəm, Fərqət niyə hər dəfə cavab verir? Heç fikir vermirəm ki, mən onun adını çəkirəm. Tamam. Ay 960 getdi deyək. Sonra nə var? 74. 74. 67. 67 geriyə. Aa, buradayıq. Hə, kristal hidrat məsələsi. Qoymağımız təcrübəli deyil. Bu qalmış olmağı təcrübəli deyil. Hər halda yazaq. Kristal hidrat məsələlərindən qorxmayın. Çünki bu dünyada ən masum məsələlər kristal hidrat məsələləridir. Narahat olmayın. Problem deyirlər. Bu da şey olmalıdır bizim için. Neyse, sonra taparam burada. Bir şey var idi ki bunları künce birbaşa yerleştirirdi. Taparam o sonra. İndi bir kristal hidrat meselesinde önemli olan tenliği yazabilmekti. Tenliği yazırsa kalanı yavaş yavaş gelir. Yazsız ki alüminyum, ikini yazdınız bura. Mötərizəmizi açdıq. SO4'ü yazdıq. SO4'dən sonra mötərizəni bağlayıb 3'ü yazdıq. Və vur işarəsini qoyaraqdan X sayda bilmirik. H2O yazdıq. Və bunu əgər qızdırsanız, təxminən bilirsiniz ki, bunlar bir-birinə nəyəcəklər? Ayrılacak. Ayrılacaq. Gördünüz mü? Yoxa çıxmışdılar az qala. Bir dənə görüm. Aha. Belə. Bunların arasındakı vuraq işarəsi olacaq nə artıq? İstəgəl. Yəni aralarındakı vuraq olur istəgəl. Bu arada bunlar su ilə duz bir-birindən ayrılmış oldular. Gözəl. Bunu bitirəndən sonra kütlələri yerinə yazaq. Baxın, ilk öncə bir şey fikir verməyinizi istəyirəm. Sizə kristal hidratın kütləsi verilib, düzdür mü? Əgər bu kristal hidratın kütləsini məsələyə cəlb etsəniz, o zaman kristal hidratın altında suya görə 18 vurulsun x alınacaq məçulda. O tərəfdə də məçul alınacaq və bu məçullarla baş eləyə bilməyəcəksiniz. Ona görə başda nə edirsiniz? Kristal hidratın içindən suyu çıxırsınız. Yəni deyirsiniz ki, 27 tam 10'da 9'dan bu kristal hidratın özüdür. Çıxaram suyu, yəni 10 tam 10'da 8'i, bu da suyumuzdur. Burada da qalan neçə çıxmışsınızsa deyin. Aynen. 17 tam 10'da 1 deyirsiniz, düzdür mü? Bəli. Belə. Bunu da yazdıq bura. Bu da qram. Bu bizdə nəyin kütləsi oldu? Duzun. Yəni bunu yazdıq duza. Hə, indi fikir verin. İndi verilənləri buraya yerləşdirmək yerinə, yəni kristal hidratın üzərinə yerləşdirmək yerinə, birbaşa hara yerləşdirə bilərəm? Duzun üstə yerləşdirə bilərəm. Çünki var əlimdə. 17 tam 10'da 1 gramı bura yazaram. Suyun üzerinde o suyun onsuz da kütlesini vermişti 10 tam 10'da 8 gram. Bunu da suyun üzerine yazıram. Düşerim aşağı metalın kütlesini sulfatını orada verip mənə 200 sorry 300 demeli 42'dir. Bu gramajı da buradan alıram. Bura. Ve burada da tabii ki 18 burada da x olur. 18 x olur. Ve x'imiz de burada beraberdir.
Tapmısızsa deyin yazaq. Alüminyum sulfatın qısa hidratı. 12. 12 olmalıdır. Bəli, alüminyum sulfat da 12'dir. X bərabər də 12. Ümumi formulda bir dənə kopya eləmişdik onu da bir dənə yapışdıraq bura. Vurulsun. Deməli 12 HCO. Bu da bizim ümumi formulamız. Sualınız varsa buyurun. Var mı? Mesela yine yok, var. Yok. Yoktu. Tamam. Yaxşı. Get diyorsun da. Aşağı düşürük. Növbət sual deyin. 74. 74'e kadar. Aha. 74'ü 73'ü yazmağınız məni təcrübləndirdi açığı. Çox fəxr elədim sizinlə. Sonra bir də deyim nə ilə fəxr elədim. Məsəl üçün 71-72-ni sual, 70-71-i sual verməməyiniz çox duyğulandırdı. Müdürlər demiş. Ümid edirəm ki, yazmışsınız. Belə. 74 demişdiniz. 74-də baxaq. Ümid edirəm ki, gizlətmirsiniz. Çünki distant dərslərin ən böyük problemi odur ki, şagird gizlədir. Şagird ki, neyə gə? Bəli, şagird ki, gizlətdi səhvi. O zaman artıq müəllim heç cür kömək edə bilmir. Ona görə gizlətmirik. Nə varsa o, düzə düz. Yazmışsınız ya yazmamışsınız. Heç kimi, heç nəyə görə ittiham eləmirik. Belə. Bir burada bir maddə var, öz kütləsi var, X-in kütləsi var. İlk başta mənim ağlıma maraqlı bir şey gəlir. Deyirəm, gəlin bu 8 qramla, çıxaq bu 6 qramı, qalsın bizdə neçə qram? 2 qram. Bəkarçılıqdan çıxmıram bunları, çünki əgər bunu çıxsam nəyə ala bilərəm? Y-i. Və bu 6 qram ki var idi mənim bayaq çıxdığım, bu əslində nəyin kütləsi idi? Fikir verdinizsə, X-in. Yəni birləşmədən X-i çıxdım, qaldı nə? Y-i. İndi aşağıda yaza bilərəm ki, x indeksində 2. Sonra da yaza bilərəm ki, y, onu da indeksində yaza bilərəm 4. Və bura yuxarı hissələrinə, x-in üzərinə yaza bilərəm 6. y-in də üzərinə yaza bilərəm isə 2. Və burada x, y-in kütlələrini bilmədiyim üçün burada onların şərti kütlələrini yazaram. Sonra yadınızdadır mı? Biz kəsir gətirir deyə yadınıza gəlir. Kəsirlər. Insert equation, daha doğrusu equation belə açaq. Equation panelinə girək, buradan kəsirləri götürək. 2-dən kəsir götürəcək buradan. Bu 1 bərabərdir işarəsi. Equation, bu da bir dənə kəsir. Bir dənə bərabərdir. Zatdan qoyaq. 3-cü kəsiri də götürək. Çünki bizə normalda burada 3 dənə kəsir lazımdır. Belə. Bu kəsirlər nəyə lazımdır millət? İlk öncə belə deyək. Kəsirin birincisində şeylər özləri dayanır. X indekslər özləri dayanır. Yəni A ilə B. A ilə B bizdə nədir? 2 burdadır, 4 də burdadır. Bunlar burada dayanırlar. İkinci kəsirin üstündə 6 aşağısında dayanır X. Üçüncü kəsir ikinci kəsirlə bölməklə ayrılır. Və burada da yuxarıda dayanır 2, aşağıda dayanır nə? Y. Bu da belə. Bu bizim bir ifadəmiz. Bunu həll edəcəyik, çevirəcəyik. Gəlin çevirməsini edəyək. Özür istəyirəm. Harasa getdi. Aha. Belə. Hə, bu bunun üstünə çəkilib ona görə. Bunu qoyduq bura. Bunun çevrilməsini edəyək gəlin. Elə bura biraz yaxınlaşım. Burada bu bölməni vurma eləsəm, riyaziyyatın qayda qanunlarına görə bilirsiniz ki, bu kəsirlər nə olacaq? Tərsinə çevriləcək. Yəni bu 2 bura gedəcək, y bura gedəcək. O zaman bunu artıq bir vurma kəsiri kimi həll eləməyə mənə heç kim mani olmur, düzdürmü? Vura bilərəm bunu bura. Və buranda aydın məsələdir ki, burada olacaq 2 kız. Burada. Daha doğrusu ixtisarını da eləyək. Sonra vuraq. 6 ilə 2 ixtisar eləsəsə nə qalar? 3y bölü 2x kimi olacaq. Doğru. 3y. Buraya yazdıq. Bölünsün, x artıq gedib. Bu da bir şey qalmayıb. Bu da belə. Bunlar belə. İndi burada mən x-dən y-in özünü istəsəm, siz mənə necə bir köməkliyi eləyə bilərsiniz x-dən y-in özünü tapmaq üçün? Vurarsınız mı bunları belə çarpasın? Bəli, bəli, y. Hə, necə fərqət?
X bərabərdir 6 Y. Yəni hə vurmaq mən də onu deyəcəydim. Vurursuz. Bir dəqiqə bunu mən. Neyse, bu belə. İndi buradan biz bu ifadəni alıb gətirdik bura. X bərabər neçə Y oldu? 6 Y oldu. İndi kim mənə deyər? Burada X böyükdür yoxsa Y? X. X böyükdür, bəli. X-in böyrünə gələ bilmək üçün Y-lərin neçəsi yığılmalıdır bir yerə? 6. 6 dənəsi, doğru. O zaman bu bizə aydın. İndi x bərabərdir 6y ifadəsi bizə çox vacib bir ifadədir. Çünki bunun sayəsində onların kütlələrini bir-birinə nə edə bilirəm? Müqayisə edə bilirəm. İndi bütün bu ifadələrin hamısını, buradakiləri bir dənə qrup eləyəcəm. Çünki əl ayağıma dolaşmasınlar deyə. Bu da qrup olmalıdır. De burada qrup. Hə. Bunları bir qrup şəklində gətirib saxlayıram bu qıraqda. Çünki qıraqda hesablamışam, belə deyək də bu ifadəni almışam. Belə başa düşəyə olur. İndi biz devam edirik. İkinci bir məsələ də var ki, burada uşaqlar, biz hesablamalıyıq nəyin kütləsini? Məsələnin ən aşağısına baxın. X 3, Y 8-in kütləsini. X, Y-in şərti kütlələr əlimdə olduğu üçün bunu tapa bilərəm. Bu zaman yazaram ki, MR X deməli 3 belə, Y 8 belə deyək də bərabərdir. Hansı hansından böyüyüdü uşaqlar? Dedik ki, X, Y-dən 6 dəfə böyüyüdü. O zaman harda ki, belə deyək de, x varsa bunun yerine 6y koyup veya birinin yerine 1 koyan da birinin yerine 6 koyup bu meseleni hallelemiyorlar. Bakın ha bunu bu yazmaya buradan. Bunu yazmağım vacibdir. Bakın bu mənə demək istəyir ki siz deyir əgər x'e 6 verseniz 6 verseniz y'e hökmən verməlisiniz nə? 1. Bunu başa düşebilirsiniz mi riyazi olarak? Bunu bir dənə anlayayım bundan sonra sağ. Çətin deyil anlamadık. Ben anladım. Kimde bura problemdi? Bak bu ise. Yani x beraber de 6 y ifadesinin içinden x'e 6 verende y'e 1 vermeye. Kim başa düşmedi? Ham başa düşüp. Tamam. Gitti o zaman. O zaman bu kıymetleri şimdi aşağıda getirip bir yerine yazacağım. X'in kıymeti neydi? 6, 3 vurulsun. 6 burada. Üste gelerek. Y'in kıymeti 1 idi. 8 de vuracağım 1'e. 8 vurulsun 1. 6 ve 3'ü neçə edirdi? 18. Üstüne de gelirik. 8. Bunu da cevap edir. Aferin. Benim görüm burada size yok. 26. 3, 8, 8, 4. Heh, 26 edirdi. Tabii başka şey edemez. Neyse. İndi biz son tenasümüze geçeceğiz. Siz deyirsiniz ki 26'nın içerisinde ümumi formunda yazaq. Deməli x 3 y 8'in içerisinde bu bizim ümumi formumuzdur. Bunun içerisinde var kim istiyor o bizden? Y istiyor. Y orada ne kadardı? 8'di. Düz mü? Burada var 8 y. Belə deyək. Ha. Bizim nə qədərimiz var? 52. 52'nin içərisində isə ta formulu yazmadım. Bunun var misal üçün A. Da X yazmayaq. A. Bu A'nın tapası olsaq 16. 16. Və bu da bizə lazım olan bir şey. Suallarınızı verin, zəhmət olmasa. Yoxdur ki? Yoxdur. Tamam, qayıtdıq tapşırıq siyahısına. Buyurun növbəti. Yoxdur, bitirmişik. Məndə yox. Tamam, heç kimdə yoxdur onda, bitirmişik. O zaman siz fiziki ve kimyəvi hadisələrin əgər videosunu izlədinizsə, bu bölməni artıq evə götürə bilərik. Evə gedir bu. Buradan başlayırsınız. Bəli, Kenan'a atacaktım. Ahırlı mesajı Kenan yazıp diye. Kimyavi terlikler üzerinde hesaplamalar. Bunu da götürürsünüz. Şembe Pazar bekarsız. Yazarsınız. Sonra buradan yetti aşağı. Bu da ne var? Avogadro kanunu var.
Yok yok, Avogadro'ya geçmeyeceğiz. Orada dayanacak. Bir dayandık. Burada bitiririk. 61 tane test burada var. Ve bu neredeydi millet? 30 neçe tane de burada var. Toplayanda hiç 100 test eləmir. Ona göre bir video siyahına da bakacağım. Belki save diye buna. Bir getdi. Video siyahıma niye bakıram? Çünkü material azdı. Zərifə yazır. Onu cavab verək. Aha, tamam. Biz qayıtdıq bura. Bir dən buradan sayta baxaq. Sizə burada bir işimiz var idi. Deməli, buradan təlim və kurslar açılmadı mı? Açıldı. İndi buradan deməli sürətli kimya kursu, buradan biz haradayıq, bir daha bunu dəqiqləşdirək. Fizika kimya, reagent reaksiya məhsulları, kimya reaksiyanın təsnifatı belə. İndi sizə burada bəzi əlavə şeylər artıq eləmək lazımdır millət. Bilirsinizmi nələri? Bəli, o məsələləri həll eləməzdən əvvəl 20-yə qədər olan videoları izləməlisiniz. Yəni ona görə 100 dənə test verirəm ki, yükünüz artmasın. Çünki bunları izləmədən onsuz da onları yaza bilməyəcəksiniz. Bu konkretdir. Əmsallaşdırma hələlik qala bilər. Buna takılmayın. Amma buradan bu yana qala bilməz. Yəni 17-dən 20-yə qədərini mütləq şəkildə eləməlisiniz. Yəni əmsallaşdırma qala bilər nə mənada? Çünki onu izləməsəz mane olmayacaq sizə. Yəni bu testləri işləyəndə. Amma izləmiş olsanız da ki sizə xeyirdir. Ona görə onu da qatdım. Bu da sizin video material tapşırığınız belə. Yaxşı, başqa bir sualımız varsa buyurun. Yoxdursa indi mən yenə də bir iki izah, əlavə izah verəcəm. Orada Türkçe demiş püf noktalar var. Onlara bir toxunmaq istəyirəm. Var mı? Müəllim, bizim dərsimizlə əlaqədar, məktəb dərsləri ilə əlaqədar suallarımız olsa, sizə verə bilərik? Geçiş sualdı. Vaxtım olsa cavab verə bilərəm. Sıkıntı oldu ki məndə vaxt tapılmaz bir nimet. Ona göre böyle bir şey edebilirsiniz ki grupta birbirinizle müzakere edersiniz. Ki bizim burada meşhur kimyacılarımız var. Onlar özlerini bilirler. Kimdiler? Eğer onlar böyle hale edebilmeseler o zaman ben müdahale ediyorum. Problem değil. Ben de artık buradaki uşaqlara demek istedim ki o bilirler artık kimlerdi. O meseleleri siz mütləq ki hale edersiniz. Eğer hale edebilmeseniz o zaman mən həll edəcəm. Amma çalışın ki o top mənə gəlib çatmasın. Yaxşı mı? Ata bilərsən Fərqət. Qrupa at. Həm də bizim uşaqların biraz beyni işləsin. Siz də ki o qrupa atılan məsələləri bir-bir orada məhv edirsiniz. Baxsam görsəm ki qaldı. Hə, onda özüm müdaxilə edəcəm. Yaxşı mı? Evet. Tamam. Mən sizə bugün bütün bu qalan 15-20 dəqiqə ərzində cəbri üsulla əmsallaşdırmanı başa salmaq istəyirəm. Çünki bilirəm ki bu videonu bypass eləyəcəksiniz. Yəni 16-cı dərsi ki mən demişəm ki baxmaya bilərsiniz. Siz də konkret baxmayasınız. Amma bunu bypass eləmək sizin əmsallaşdırma qabiliyyətinizi geri salır. Ona görə gəlin bundan danışaq. Nədən danışırıq? Kimyəvi reaksiyaların cəbri üsulla əmsallaşdırılmasından. Ümumiyyətlə, reaksiya əmsallaşdırma işi çox pis bir işdir. Niyə pis bir işdir? Bir də bu nə deyir? Ay şöyle bir de gel ne deyir ki? Niye böyle əsəbi əsəbi close file'da? Ha, ne var ki orada? Niye böyle əsəbi sanki? Ha.
Deməli, uşaqlar, təhlil əmsallaşdırma işi çox problemli bir işdir. Yəni, belə deyək də, maşınların hələ ki bacarmadıqları işlərdən biridir. Axırıncı dəfə mən bu mövzunu keçəndə süni intellekt modulları yox idi. İndi var onlar, bilmirəm, yoxlamamışam. Onlar əmsallaşdırma eləyə bilirlər yoxsa yox. Yoxlayarıq. Amma böyük ehtimal ki, eləyə bilməyəcəklər. Try eləyə bilərsiniz özünüzdə. ChatGPT-dir, Google Bard'dır, yoxlaya bilərsiniz. Görün, tənliyi əmsallaşdıra bilirlər ya yox. Sadələrini yox. İndi mənim göstərəcəyim əjdaha tənlikləri. Onları yoxlatdırmanızı istəyərəm. Gəlin başlayaq. Birinci burada bir PDF-imiz var. O faylı açaq. Bu bizim çox hörmətli İmran müəllimin kitabından bir hissədir. Bir dəqiqə burada test. Deyə burada. Bu da bu kitab. İmran müəllimin kitabının bir hissəsidir. Burada tənliklər var. Bu səhifələr doldu tənliklərlə. Biz buradan bir tənlik götürürük və həmin tənliyi əmsallaşdırmağa çalışırıq. Baxın, burada cürbəcür tənliklər var. İlk baxışdan adama sadə görülən bu tənliklərin əmsalları kəlləçaq qiymətlər alır. Və bunu əllə əmsallaşdırmağa çalışanda baxırsınız ki, bir yerdən sonra artıq nə eləmir? Alınmır. İndi biz bunlardan birini götürək. Misal ki, elə bu gözümə maraqlı deyildi. Sadə tapşırıq olsun deyə bunu işləyə bilərik. Bu tənliyi buradan götürdüm. Bax bunu. Hələ ki sadəsindən başlayaq. Götürdük, gətirdik bunu məşğələ qeydlərinə. Məşğələ qeydlərinə biz bağlamışıq. Çox yaxşı eləmişik. Bağlamışıq, amma indi açmaq lazımdır. Bir dəqiqə açılsın. Açıldı. Hə. Başladık bura. Welcome back deyir. Niyə getdiniz, niyə gəldiniz deyə bizə sual cavab edir. Save again. Save. Dəqiqəş, mən sənə bunu save elə dedim. Sən də başladın burada mənə hekayələr danışmağa. Nəsə, bezdim. Ctrl N. Heç onu da cavab vermir. Ctrl N. Allah Allah. Ctrl N dedik, cavab vermədi. Belirik. Ctrl Alt Delete. Task Manager. Ano program. Burada. PowerPoint. Deməli, N Task. Təmizləndi. Mən onu da elə burada yazacağım uşaqlar. Yəni, burada boş bir səhifə açdıq. Bura gətdik, qoyduq. Elə bura yuxarı qoyub, buradan bir yerdən başlayıq yazmağa. Yəni, tənlik budur uşaqlar. Bunu əmsallaşdırmağa çalışırıq. Comment bölməsindən gəldik. Bu tənliyin bir dənə digital variantını buraya yazaq. Oy. Onu görmə, buraya yazmaq istəmirdim də. Çünki indeks qoya bilmirəm axı burada. PowerPoint-də indeks qoya bilirəm. Bir dəqiqə, tam onu açmayacağım. Təzə bir sıfırdan fayl yaradacağım. Üstündə işləyirik. Sonra lazım olar ataram, lazım olmaz da kesilərəm. Məsələn, bu bypass edək bunu. Açıq imiş burada elə. Tak, bunu endirdik bura, uşaqlar, qoyduq bura küncə. İndi bu cəbri üsulda əmsallaşdırmanın çoxunuz bilirsiniz. Yəni, köhnə uşaqlar bunu bilir. Yada salmış olacaqsınız. Tez uşaqlar da təbii ki, öyrənəcəklər. Bu tənliyin bir dənə digital analoğunu yaradaq. NH3, amoniak. Üstə gələk H2, O, deməli 2. Və buradan tənlik qururuq. Belə bir dənə yürüm. İngiliz dilində deyil. Belə qoyduq və buradan yazdıq N2, üstə gələk H2O. Super. Bu bizim tənlik. Bunu əmsallaşdırmaq üçün uşaqlar, ilk öncə birinci etməli olduğunuz şey, tənliyin bir kopyasını aldım. Birinci etməli olduğunuz şey uşaqlar, formulların qabağına şərti əmsallar yazmaqdır. Yəni, buraya yazırsınız A, buraya yazırsınız B, buraya yazırsınız C, buraya yazırsınız D. Bunu yazdıq. Şərti əmsallar. İndi tənliyin sağ və sol tərəfində atomları sayırsınız. Deyirsiniz ki, azot. Misal üçün. Buradan belə oxlar qoyduq. Belə. Tənliyin sağ tərəfində nə qədər azot var? A qədər azot var. Bu tərəfdə nə qədər azot var uşaqlar? Kim deyər? 2C qədər. Niyə? Çünki C əmsaldır. 2 də onun nə idi? İndeksidir. Və 2C-yə vuranda azot atomlarının sayı alınır. Belə.
İkinci ya birisi atoma. Hidrojen sayırıq. Yəni atomları bir-bir sayırıq. Gördüyünüz kimi çətin bir şey deyil. Hidrojen saydıq. Hidrojen o tərəfdə nə qədərdi? 3A qədər hidrojen burada var. A'nı 3'e vurduz da indeksi əmsala vurduz. Üstə gələk bitməyib hələ. B'ni də 2'ye vurduz. 2B qədər də burada var. Və bu sayı bərabər olmalıdır o tərəfdəki nəyə? 2D'yə. Çünki suyun içindəki hidrogendir də. Yəni D'ni 2'ye vursunuz belə edir. Və burada da gəldik. Oksigen qaldı bir dənə. Oksigen də sayaq. Oksigende də vəziyyət belədir. B orada var. O zaman 2B'ni buraya yazmalıyam. 2B də bərabər olmalıdır. Oksigende nə var bu yanda? Yəni baxaq, heç bir şey. Sadəcə olaraq nə var? D var. Bu şəkildə tənliklər aldıq 3 dənə. İndi bu tənliklərdə biz ixtiyarımız var ki, bir qiyməti bir təyin edək. Yəni hansısa birini aralarından birini seçib ona bir verək. Və bu biri verməzdən əvvəl burada bir şahmat oynamaq lazımdır. Yəni diqqətlə baxmaq lazımdır ki, hansına bir versəm ümumi işin xeyrinə daha çox digərlərini ortaya çıxarmış olar da. Bilərəm. Necə? Buyur. C. C-yə vermək istəyirsən. Gə düşünək. Məsəl üçün C-yə versən, C sənə A-nı verəcək. Yəni, A-nın 2 olduğunu biləcəksən. Və A-nın 2 olduğunu biləndən sonra B ilə D bir-birini heç vaxt səndən eynəməyəcəklər. Göstərməyəcəklər. Fikir verirsənmi? Baş şahmat deyirik buna. Tamam. Bəs yaxşı, B-yə versəydik. Buyur, Türkan. Mənim burada... C-yə 1 versək, A 2 alınırdı. İndi burada 2B bərabər D daxil. Onda 3A'nın üstünə 2B-ni yenə D yazsam, 3A ilə D bərabər 2D olur. Yəni 3A D-yə bərabər olur da. Bəli. Bunu yazandan sonra C-yə 1 veririksə, A 2 olur. 3A bərabər D olduğuna görə də A-mız 2 oldu da. 3 vur 2, 6. D-də 6 olur. Yəni belə də tapmaq olur, onu demək istəyirəm. Yəni riyazi çevrilmə, bəli. Sultanova düz deyir. Burada adətən, yəni Sultanovanın dediyi variant bizim əslində passivli variant sayılır. Adətən riyazi çevrilmə aparılır, yəni ifadələr sadələşdirilir. Ondan sonra qiymət verilir. Və ya axtarıq görək zəif tərəfini tapaq da, yəni hardan qiymət versək bunu çox rahat həll edə bilərik. İndi gəlin Sultanovanın dediyi kimi bu dəfə yazaq. Həm də sizə daha tanış olan metod. Mən nə edərdim? Mən aşağı tərəfdən başlayardım. Məsəl üçün, mən B-yə qiymət verəcəkdim. Amma sonra gəlib Sultanovanın dediyini mən də edəcəkdim. Çünki ortadakı tənlik var, hidrogen tənliyi. O tənlik çevrilmə aparmadan mənə imkan vermir. Yəni, nə isə tapmağa. Mütləq o tənliyin üzərində nə olmalıdır? Çevrilmə olmalıdır. Sultanova, bir dənə xırda-xırda gedək. Deməli, sən C-yə 1 verdim. Düzdürmü? C bərabərdir 1. Sən C-yə 1 verəndə A avtomatik olaraq səndə alır 2. Bu belə. A-nı, C-ni bilirsən, indi ortadakı tənliyin üzərinə getmək üçün aşağıdakı 2B bərabərdir D ifadəsini nəzərə alırıq. 2B bərabərdir D-ni ora qoyanda yazır ki, 2B əgər bərabərdirsə D-yə, bu zaman aşağıdakı tənliyi artıq daha da sadələşir. Olur ki, deməli, 3A, bir də bir şey soruşum, sən bu tərəfdə məvəz edirsən, yoxsa qarşı tərəfdə mi? D-ni məvəz edirsən, yoxsa B-ni mi? Yəni, mən fərq yoxdur ki, mən burada 2B-ni yenə D qoymuşdum. 3A yazmışdım. Hə, yenə edirsən, tamam. 3A, deməli, üstə gələk D buradadır və bərabərdir nəyə? D-yə. Sorry, 2D-yə. Burada belə bir şey. İndi burada sadələşdirmə aparsaq da ki, 3A-da, belə deyək, bərabər olacaq. 2D-dən D çıxacaq, qalacaq nəyə? D-yə. 3 ay gər D-yə bərabərdirsə və A-nın qiyməti 2-dirsə, A-nın qiymətini yerinə qoysaq, buradan da deyəcək ki, D bərabərdir 3 vurulsun. A-nın qiyməti nə idi? 2 və D-nin də qiymətini tapacaq neçə? 6. Və tapılanlar siyasına bunu da əlavə edirik. Biz nəyi də tapdıq həm də? D-ni tapdıq. Bu da nədir? 6-dır. D-ni tapandan sonra artıq buradan B-ni də tapmaq olar. O buradan çox rahat çıxır. Əgər 2B bərabərdirsə D-yə, hətta gəlin aşağıdan yazaq. İki dəqiqə, həh, buradan yazaq. Deyirsiniz ki, o buradan, 2B bərabərdirsə D-yə, düzdürmə, bizdə nəyin qiyməti var idi D-nin? O zaman deyərsiniz ki, 2B bərabərdir 6-ya və B də bərabərdir 2-yə, 3-ə. Və bu da sizin üçün B. Bunu da yətdik. A, B, nəsə fərqi yoxdur. Əslində fərqi var, yəni çevrilmədə
Kəsə düşəndə fərqi var. Kəsə düşməyəndə fərqi yoxdur. Kəsə düşəndə çünki vuracaq. Kəsin məxrəcdən vuracaq. Ona görə fərqi var. Deməli, B də burada bərabər oldu nəyə? 3-ə. Bunu da yazdıq. İndi qiymətləri yerinə ataq. Bu tənliyin kopya olunmuş variantı var idi məndə. Onu bir dənə gətirim, yapışdırım bura. Bəli. İndi bu tənliyin əmsallarını yerinə yazaq. Neymiş A üçün qiymətimiz şu aralar? A üçün 2 imiş, yazdıq. B üçün neymiş qiymətimiz? 3 imiş, yazdıq. C üçün neymiş qiymətimiz? 1, o getdi. D üçün de 3 imiş. Bunu da buradan yazdıq. İndi yoxlayaq. Hidrogen sağda, azot. D6. Necə? D6'dı. Hə, D6'dır. Üzr sayın, mən səhv gördüm. D6'dır bəli. İndi sayaq bir-bir atomları. Sağ tərəfdə azot 2, solda 2. Düzdür. Hidrogen 3, 2, 6, 2'ni bir dəqiqə bu yanda da var hidrogen. 3, 2, 6, 6'ın 6'ya 12, 6'ın 2'ye 12. O düzdür. Oksijen 3, 2, 6, 6 oksijen orada, bu da düz. Ve salam. Ve bu bizim neyimiz idi? Tənliyimiz idi. Bunu balanslaşdırdıq. İndi sonda sadəcə sırf maraq üçün dərsimiz də qurtarır. Bu arada siz cəbri üsulla əmsallaşdırma videosuna baxsanız yaxşı olar. Yəni bu şiddətlə tövsiyə olunan videolardan biridir. Çünki elə tənliklər olacaq ki, hələlik siz oksijen reduksiya da bilmirsiniz. Onların əlində çarəsiz qalasınız. Yəni əmsallaşdırıb qutara bilməyəsiniz. Ona görə bunu öyrənin. İndi sırf maraq üçün mən onu gətirib bu süni intellekt modulumuza bir təqdim eləmək istəyirəm. Görək o bu tənliyi əmsallaşdıra biləcəkmi? Yenə deyirəm, mənə də maraqlıdır. Çünki bunlar çıxandan bəri mən bu mövzunun şalları keçməmişəm. Gedək ki, can you balance, deməli, the equation below. Belə yazaq və equation'ımızı da bura yerləşdirək. Burada deyir, mən bu nədir görmürəm. Burada bir dənə bərabər olduğunu başa salaq ki, bu bərabərdir. S deyək və baxaq. Aha. Bacarmış. Bu bacardı. Yo, doğrudan ağıllanırlar. Yani yüce bunlardan çekilmeye, bu kokmaya başlayırıq. Bir daha buna da verək. Görək bu ne eləyir. İki tut yani soruları. Düz tapdı. Sağ sol, indi sağ sol eləyəcəm. Birini sağa birini sola qoyacağım, bakarsınız. Bu düşünür. Bart düşünür. Tapdı da kişi kimi həll elədi. Allah. Vəssalam. Balans et. Bunu bu tərəfə qoyaq. ChatGPT-ni də bu tərəfə qoyaq. Baxın. Nə eləyiblər? Çəkibisi düz əmsallaşdırmıyor be. ChatGPT düz əmsallaşdırmıyıb. Yəni bizim Üç azot bir tərəfdə qalır, mənə iki düz azot bir geldi axı. tərəfdə. 2, 3, 1, 6. O nə qoyub? Hə, o yerlərini dəyişik qoyub. Bir dəqiqə. Hə. O yerlərini dəyişik qoyub. Bəs Bart nə eləyib? Barda baxaq bir dənə. O sarkı Heç bir düz eləməyib onda. Ya hiçbir düzen Bəli, o zaman insan olduğunuzu da fəxr eləyə bilərsiniz. Həqiqətən də mən demişəm, yəni tənliyi əmsallaşdırma elə bir şeydir ki, hələ maşınların, belə deyək də, gücü buna çatmır. Biziz niyə gücü buna çatmır? Çünki zarafat bir yana tənlikləri gördünüz də özünüz. Yəni metodla belə gedəndə burada çox məchullu tənliklərdən ibarət bir belə deyək də, set alınır. Və bu setdə insan intuitiv olaraq birini seçib ona bir verməlidir. Və bunu intuitiv olaraq biz eləyirik. Maşın bu intuisiyaya sahib olmadığı üçün, görürsünüz mü, heç vaxt da nəticə ala bilmir. Belə, yəni hələ onların gedəcək yolu çoxdur. Alınmadı. Məsələn, indi bir dənə son olaraq da, məsələn, ikisində də yazaq ki, You are wrong, buddy. Deməli, wrong sözünü düz yazdıq mı? Məncə yazmışıq. Deməli, bu adi. You are wrong, buddy. Yazaq, qoy biraz özlərini pis hissələsinlər və bununla da dərsimizi bağlayaq. You're wrong buddy. Bunu da göndərdim. Və apologize mi apologize eləyəcək, amma yenə də səhv tapacaq. Çünki onun üçün deyil. Vəssalam, yenə də səhv tapdı. Nəysə. Bugünlük bu qədər gözəl insanlar. Ev tapşırıqlarını verdik və axırında belə bir maraqlı epizodla bitirdik. İnsan olaraq özünüzlə fəxr edin. Çünki hələ də maşınların görə bilmədiyi işlər var. Onlardan biri də nədir? No, no deyək buna.
A bu arada bu telli yamsallaştırma nümunelerini sizin grubunuza atın mı? İhtiyaç olar mı? İşte dersiz mi yoksa vakti olmayacak hiç? Atın yoksa kalsın. Heç kimin səsi çıxmır. Yaxşı qalsın. Tamam. Atma. Yaxşı bu qədər şualar. Zapisini saxlayaq burada. Bitirdik.